Milli məclisin pal sessiyası başa çatdı. Sessiyanın son iclasında parlament dünya azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə müraciət qəbul etdi. Bu il dünya azərbaycanlıları 31 dekabr həmrəylik gününü son dərəcə böyük ruh yüksəkliyi ilə qarşılayır. Ümummilli məqsəd naminə birləşib dəmir yumruğa çevilməyi bacarmış Azərbaycan xalqı və onun qəhrəman ordusu Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə Ermənistan silahlı qüvvələrini darmadağın edərək torpaqlarımızın işğalına son qoyulmuşdur. Azərbaycanın əzəli tarixi torpağı olan Qarabağ düşmən işğalından azad edilməsi, dövlətimizin ərazi bütövlüyünün bərpo olunması, xalqımızı 30 ildən artıq davam edən məğlubiyyət sindromundan qurtarmış və onu qalıb xalqa çevirmişdir. Azərbaycan çubuğ amalı ətrafında milli mənəvi bütövləşmə hərəkətinin başlığını qıcını qoymuş ulu öndər Heydər Əliyevin vəsiyyəti şərəflə yerinə yetirilmişdir. Bu gün Füzulidə, Cəbrayılda, Zəngiləndə, Qubadlıda, Qəlbəcərdə, Ağdamda, Laçında, Şuşada və azad edilmiş digər torpaqlarımızda şanlı Azərbaycan bayrağının dalğalanması ölkəmizin tarixində yeni inkişaf dövrünün başladığını əks ettirir. Daha sonra Milli Məclisin sədri Sayibə Qəfərova çıxış etdi. O bildirdi ki, Milli Məclis pal sessiyasında 19 iclas keçirib, 86 qanun qəbul edilib. Milli Məclis konstitusiya ilə nəzərdə tutulan qanunvericilik səlahiyyətlərini tam həcmdə yerinə yetirmişdir. Azərbaycan Respublikasının prezidenti hörmətli cənab İlham Əliyevin uzaq görən daxili və xarici siyasətini parlament səviyyəsində dəstəkləmək üçün zəruri işlər həyata keçirilmişdir. Milli məclisin payız sessiyasının mühüm bir dövrü, bildiyiniz kimi, silahlı qüvvələrin ali başkomandanı İlham Əliyevin rəhbərliyi ilə xalqımızın apardığı vətən müharibəsi ilə eyni vaxtda təsadüf etmişdir. Qarabağın qurtuluşu uğrunda aparılan bu vətən müharibəsində Azərbaycan parlamentində qalibən döyüş meydanlarında olmuşdur. Ancaq bizim əsas mübarizə vasitəmiz parlament diplomatiyası idi. Erməni faşizminin iç üzünü və çirkin mahiyyətini ifşa etmək üçün lazım olan bütün tədbirlər görülmüşdür. Milli Məclisin əməkdaşlıq etdiyi ölkələrin parlamentlərinə və beynəlxalq parlament təşkilatlarına Milli Məclisin sədri və müvafiq komitə və dostluq qruplarının rəhbərləri tərəfindən 500-ə qədər məktub göndərilmişdir. Eyni zamanda Milli Məclisin sədri və deputatlarımız yerli və xarici kütləvi informasiya vasitələrində müntəzəm çıxışlar etmiş Xarici ölkələrdə gəmkarları ilə onlayn görüşlər keçirmiş və telefon danışıqları aparmış. Xalqımızın haqqışına bənalıq dəstəyi təmin etmək üçün hər bir imkandan istifadə etmişlər. Spiker məlumat verdi ki, Yaşat fonduna Milli Məclisin deputatları, aparatın və işlər idarəsinin işçiləri tərəfindən 182 min manat məbləğində vəsait köçürülüb. Daha sonra Azərbaycanın Dövlət İmti səsləndi və pal sessiyası bitdi. Bu gün bizim gündəliyin sonuncu məsələsi dünya azərbaycanlarına müraciət. Uzun illər edilmiş müraciətlərdən fərqli idi. Hər zaman bu müraciətlər ediləndə biz həmin müraciətdə Dağlıq Qarabağın işğaldan azad olunması ümidini, arzusunu qeyd edirdik. Bu dəfə isə artıq bu müraciətdə dünya azərbaycanlarının da bu mücadilədə, bu müharibədə, bu savaşda verdiyi töhfəsini və minnətdarlığı vurğuladıq bu baxımdan əlbəttə ki, bütövlükdə bu dövr payız dövrü necə ki xalqımız üçün fərqli bir dövrdür, zəfər dövrü idi, elə də parlament üçün. Bilirsiniz ki, payız sessiyası faktiki olaraq ə, hərbi vəziyyət rejimi şəraitində keçdi. İlk növbədə cənab prezidentin fərmanı parlamenti təsdiq olundu və hərbi vəziyyətə uyğun olaraq parlamentin üz işini qurdu. Hərbi vəziyyət haqqında qanunun tərəflərinə görə parlament, Milli Məclis, eee, Milli Məclisin deputatları, onlar öz iş yerlərində olmalıdılar və belə də oldu bu dövr ərzində, çünki eee, həm parlamentin təşəbbüsü ilə, həm cənab prezidentin təşəbbüsü ilə, həm də vəziyyətlə bağlı sürətli, tez e, bir zamanda e, toplaşmaq ehtiyacı olurdu. Bu dövrdə e, Məz Azərbaycan xalqının xalqı ilə həmrəylik nümayiş etdirilərək, cəmiyyətlə həmrəylik nümayiş etdirilərək deputatlar mətbuatda, sosial şəbəkələrdə, təmsil olduqları beynəlxalq təşkilatlarda çox aktiv çıxışlar edirlər. Milli Məclisin daxili nizamnaməsinə əsasən yəni, səlahiyyətli dövründə Milli Məclis ildə 2 dəfə, iyul ayının 15-dən avqust ayının 30-adək və yanvar ayının 1-dən 15-inədək tətilə buraxılır. Tətil dövründə deputatlar məzuniyyətdə sayılır. Tətil dövründə Milli Məclisin növbədənkənar sessiyası çağırıldıqda tətil növbədənkənar sessiyanın keçirildiyi müddətdə dayandırılır və deputatlar həmin müddətdə məzuniyyətdən geri çağırılırlar.